Mən tamaşaçılarımı salamlayıram, qonaqlarımı da salamlayıram. Təəssüf edirəm ki, biz bugün sizin görüşünüzə çox belə mənfi bir mövzu ilə gəlmişik, çox üzücü bir mövzu ilə gəlmişik. Qonaqlarım Milli Qəhrəman Şahin Tağıyev və Birinci Qarabağ müharibəsinin veteranı Rauf Hüseynovdur. Hamı bilir, dünən gecə 00 radələrindən, yəni 00'dan etibarən Azərbaycan prezidenti bir imza attı bəyanata. Yəni 3 prezident Paşinyan, Putin və Əliyev bir bəyanata imza attılar və bundan sonra bir razılaşma əldə edildi, atəşkəs elan olundu və ümumiyyətlə atəşkəs deyil də müharibənin ümumiyyətlə dayandırılması elan edildi. Bu bir çox insanları üzdü, bir çoxlarını sevindirdi. Mən deyərdim ki, Azərbaycanda bu dəqiqə 3 tip, yəni 3 qrup insan var. Biri heç nəyi anlamadan sevinənlərdir. İkincisi hər şeyi anlayıb üzülənlərdir. Üçüncüsü isə hər şeyi anlayıb, lakin xalqı aldatmağa çalışanlardır. Mən elə bilirəm ki, ən təhlükəli məhz həmin üçüncü qrupdur. Biz bugün istəyirik ki, sizinlə fikirlərimizi bölüşək və izah etməyə çalışaq ki, bütün bunlar nədir, nə ilə Azərbaycana başa gələ bilər. Şahin Bey, sözü verirəm sizə. Siz bu müqaviləni, bu razılaşmanı necə qarşıladınız? Canım, dünenki bu su satış dedim. Benim nedir bunun adını ne koyayım bilmem, hiç bilmem bunun adını ne koyayım. Bir kalbe kazana kazana gitti bu teslimci su satışını imzaladı. Bu ne demeydi, ben onu baş anlayamıyorum. Biz galip olana olduk mağlup vaziyetten, düştük mağlup vaziyetten. Biz de Ermenistan bayram ediyoruz. Gürcüler yazır. Bunu diye adama soğuttu. Bu Moskova galibesidir. Bəli. Öyle, bilinler Türkiye'de bir ekspoyun ekspert. Daha şimdi bu şerefsiz sunuyor. Niye kol çektin biz? Ben buradaki şeyi fikirleştireyim. İki efendim burada biz reytingini artırdık. Birinci İlham Aliyev'in İçinde Erdoğan'ın. Erdoğan düşmüş bir vaziyetteydi. Orada Kılıçdaroğlu bütün meselelerde galip gelirdi ona. Erdoğan o dün ne dilini kaldırmak için mesela Putin danıştı, atlar orada artık topla bir şey. Atlar. Bu nedir? Ben bizim Kocaeli'nin, bu Mardin'in, Hadrut'un da olan şehitlerin kanları yazar. Kimisi de yazar. Fransa jurnalisti güzel yazı yazmış. Yazmış ki ben Azerbaycan ordusunun bu Elbeyaha dövüşüne heyran kaldım. Onlar da öz şehitlerini, yaralılarını dağa kaldırırdılar. Koy vurdular orada. Bes ne oldu? Şimdi halk bizi yaş başa çıkmayacak. Mesela kimler diyeyim yaş başa çıkmayacak? Cebrail rayonunun sakinleri. Füzuli rayonunun sakinleri. Füzuli rayonunun sakinleri. Bizim düz başa çıkmayacaklar. Ama bu mağlubiyettir. Benim için benim dünya görüşüm böyle. Günleri başında kayalar oldu. 15 kilometre arazide verdiler Ermenilere. Ben günler Rauf'ta yaşayıp da Rauf'a gitmek isteyeceğim. Geleceğim Rusya'ya sevmen saklayacağım. Benden profesör isteyeceğim. Orada ben gidebilirim yok. Özbeterime gidebilirim yok. Yok. Bu oldu biziz dedi. Sovyetler vaktinde. Belası vardı, post var idi. Biz Nankar'a gitmek istedik. Gelirdik o posta. Rus'a yalvardık ki bizi bırak, bizde bırakış vergemiz var idi. Bak bu hemen meselede geldi. Şimdi ben bilmiyorum, ben sebep edirem, düz edirem. Ama bugünle eleliyim, çıksana kulağı altım. Çok güzel, çok manalı tehlikeli dedi onu. Biraz öncə Real Partiyası da öz bəyanatını yaydı və bəyənmədiyini, bununla razı olmadığını bildirdi. Yəni bir Onu çox siyasi partiyalar kalbe saymam. Allah'ım ben çok kalabiliyor bu.
Ben gelip gelip çala çala düştüm ucuzma vezetine. Yani çok maraqlıdır gerçekten. Yani ilk günden biz sizle bütün bunları müzakirə eləyə-eləyə gedirik. İlk günden paylaşırıq fikirlərimizi, düşüncələrimizi, görünüşümüzü ki necə ola bilər, İlham Əliyev nə eləmək istəyir, necə eləyəcək. İlham Əliyev o qədər qətiyyətli görünürdü. Neçə dəfələrlə elan elədi ki, heç bir xarici qüvvə mənə təsir eləyə bilməz. Heç kəs bizi dayandıra bilməz. Nə oldu? Sözünüzü kəsirəm. Mən İlham Əliyevə inandım. Mən sizə müntürü verəndə, mən dedim ki, mən Ali Baş Komandanın yanındayım. Bəli. Yadırsa bu müntürü qalıb ara götürdə. Mən ona inandım buna. Amma bu inanma elə sındı ki, 50 partiya, görün 50 partiya İlham Əliyevin yanındaydı. Adamızın halkı Ali Baş Komandanın yanındaydı. Heç olmasa biz saymadı. Parlamenti müzakirə etmedi bu. 50 partiyanı müzakirə etmedi. Bir gecə saat bir de kol çekildi. Heç olmasa halk orada mühlet işlerdi. Halkla məsləhət işlerdi. Bu halkı saymadı. Bu da beni hiç saymır. Bəli. Mən bir şey qeyd edeyim ki, məndə olan məlumata görə artık özür istəyirəm Şahin Bey. Demek mən qeyd edeyim ki, məndə olan məlumata görə 10 oktyabrda artık bu danışıqlara başlanılıb. Baxmayaraq ki, İlham Əliyev bu qədər bəyanatlar verirdi, bu danışırdı və ümumiyyətlə İlham Əliyevin çıxışlarını diqqətlə izləyənlər bilir ki, müəyyən zamandan sonra onun çıxışlarında bir dəyişiklik baş verdi. Rauf bəy, sözüm sizədir. Siz bu dəyişikliyi hiss elədinizmi onu izləyəndə? Və sizcə bu dəqiqdir mi? Yəni, mən əslində məlumat dəqiqdir. 10 oktyabrdan başlayıb bu danışıqlar. Amma niyə bu qədər uzandı? Yəni, siz bütün bu hadisələri necə görürsünüz? Buyurun. Əvvəlcə, bütün izləyicilərimizi, mən izləyici deyil, bütün millətimizi mən salamlayıram. Həm qaziləri, həm şəhidli ailələrimizi, hamısını salamlayıram. Özüm qısa məlumat, mən də Qarabağ veteranıyam. Birinci Qarabağ müharibəsində mən lap ilk günlərindən, Müdafiə Nazirliyinin yaranması gündən mən oradayam, müharibədəyəm. Və hərbi hissəyə başçılıq eləmişəm. Bütün Qarabağın, deməli, əvvəlki günlərindən, rusların qovulmasından o inanırsınız ki, biz ki Müdafiə Nazirliyini təşkil eləyəndə bizə mani olan bir əsas amil ruslar idi. Nə istəyirdilər ki, Azərbaycan Müdafiə Nazirliyi qurulsun, nə də ki, bizim ordumuz təşkil olunsun. Biz bunu hazırladıq, böyük bir əziyyətlə, Milli Şura yaradıldı, orduya, cəbhəyə könüllü dəstələr getdi. Mən də könüllərdənəm. Nədən mən könüllü oldum? Səbəbi də ki, Xocalının başına gələnləri, rusların orada elədiklərini mən gördüm. Daha dözə bilmədim, evdə otura bilmədim. Getdim mən Müdafiə Nazirliyinə. Dedim ki, mən Şuşaya gedirəm. Çünki Xocalıdan sonra Şuşanın ətrafında döyüşlər gedir. Deməli, bu ruslar ki, başımıza o oyunları açdılar. Mən könüllü yazılaraq orduya qoşuldum. Vahid Musayevin başçılığı altında. Bilirsiniz ki, Vahid Musayev də hökumət tərəfindən şəhid edildi. Bu günləri görməmək üçün, bu günlərdə iştirak eləməmək üçün onu qətlə yetirdilər. Ruslar elədi Ramiz Mehdiyevin əli ilə. Mən bunları hamısını dəqiqliklə bilirəm. Qaldı ki, bizim prezidentimizə sual oldu da, Könül xanım. İnanırsınız, mən prezidentə heç inamım yox idi. Nəinki prezidentə, bu hökumətə heç inamım yox idi. Ancaq bu müharibə başlayanda, prezident ki, bunu əmir eləyəndə mən şaşıb qaldım ki, prezidentimizdən belə bir şey oldu. Elə sevindim ki, mən bütün o Şahin bəy deyən ki, mən də ona könlüm qədər dedim ki, hər şeyə mən ona bağışlayaram. Bütün günahları, nə Azərbaycanda nə çəkişməmişliklər var, hamısını bağışlayıram. Birinci Qarabağımı alsınlar, mən də onun yanındayım. Bütün, deməli, onun hər çıxışını mən diqqətlə izləyirdim. Jurnalistlərə verilən cavabları, bütün dünya jurnalistlərinin, bütün dünya
təşkilatları gəlib ona suallar verirdilər. Elə provokasyonlu suallar verirdilər ki, bu da onların hamısına cavab verirdi. Deməli, bu sualların içində hər dəfə təkrar eləyirdi. Üçüncü qüvvənin bizə müdaxilə edərsə, ona suallar verirdilər türklər haqqında. O da deyirdi, əgər türklər bizdə iştirak eləmir, ancaq bizim moral yanımızdadırlar qardaş kimi, həmişə də bizə dəstək olublar. Əgər bizə hər hansı bir üçüncü qüvvə müdaxilə edərsə, onlar bizim yanımızdadır. Biz onların olmağını hiss edirik, duyuruq da. Lazım olsa onlar müdaxilə edəcəklər. Bunu F-16'larla demişdi o. Bu sözü dəfələrlə müxtəlif jurnalistlərə təkrar edirdi. Mən də bunu çox ləzzətlə, çox belə sevincək qəbul edirdim ki, mənim prezidentim özünə inanır, özünə güvənir. Çünki onun yanında qardaşı var. Ancaq dünənki hərəkət, o gecə olan hərəkətdən sonra onu mən gördüm, elə sarsıldım ki, bütün bu anlaşma, bunlar hamısı qarşı-qarşıya çıxdılar. Bilirsən, özü-özünə inkar eləyən sözləri, onun gecə vaxtı, bütün cəmaat yatan vaxtı, Azərbaycanın yatdığı vaxtda bir-bir rusları həmən bir qısa müddət ərzində Azərbaycanı soxmağı, bizlər Şahin bəy də, o bizim o qardaşımdır, tərkdədə biz yerdə vuruşmuşuq. Biz rusları qovmuşuq. Gəncə diviziyası surəti mühasirə yanında rəhmətli Vahid Musayev dedi ki, get surətin yanı köməklə. Ruslara qarşı, gəncə diviziyasına qarşı biz durduq, mətanətlə durduq. Vertolyotları başımızın üstündən sürürdü yox. Qorxmadıq. İti qovan kimi, bax necə ki prezident indi deyir, iti qovan kimi. Biz onları qısa müddət ərzində 6 ayın içində qovduq. Heç bir ölkə, heç bir o Sovetlər Birliyində olan ölkələr rusları çıxarda bilmədilər. Biz çıxartdıq onları qırğınla, davı ilə, şəhid verə-verə. İndi baxın, biz rusları qovmuşuq. Bu millət qovub. Sən prezidentsən. Üzr istəyirəm, Rafi, üzr istəyirəm. Sizin bu məqamda sözünüzə qüvvət bir şey qeyd edeyim. Məhz Gəncədən çıxan diviziyadır. İndi bu dəqiqə onlar nömrəsini dəyişib. Rusiyanın 31-ci briqadası adlanır və çox maraqlıdır ki, dünən səhər saatlarında, daha doğrusu günorta saatlarında Ulyanovsk vila... Şirbaxın briqadası da bu. Bəli, həmin briqadadır. Azərbaycana qaytarılır. Ulyanovsk da olur, ona görə. Amma oradakı komando işini biz qovmuşuq da vəbşə oradakı. Bəli, elə maraqlısı da budur ki, məhz həmin hərbi hissə qayıdır Azərbaycana. Demək, səhər, daha doğrusu günorta saatlarında Ulyanovskun rəhbəri müsahibə verdi BBC-yə və dedi ki, Rusiya ora silahlı qüvvə göndərir. Sonradan öz müsahibəsini geri çəkdi və öz sözünü, necə deyirlər, geri götürdü ki, yox, mən belə bir şey nəzərdə tutmamışam deyəndə, güya yanlışlığa yol verilib. Amma axşama artıq hər şey ortadaydı. Yəni, deyəcəyim odur ki, gecə saat 10-da, 11-də bu sənədə qol çəkiləndə artıq gündüzdən bilinib ki, artıq nəinki bilinib, həmin qüvvənin Azərbaycana gəldiyi belə razılaşdırılıb. Yəni İlham Əliyev Azərbaycan xalqından və Azərbaycanın siyasi qüvvələrindən, ictimai təşkilatlarından tamamilə bu biabırçı müqavilənin şərtlərini gizlədir. Mən onu demək istəyirdim, Körül xanım, bir bağışlayırız məni. Mən onu demək istəyirdim ki, biz millət kimi, ordu Azərbaycanın ilk ordusu kimi rusları bizlər qovmuşuq. Şəhid verə-verə, əziyyət çəkə-çəkə, vuruşa-vuruşa günümüz güzarımız yox idi. İndi tək bir prezident bu millətin elədiyini puça çıxardıb, bu rusları gecənin, bir gecənin içində bunları ölkəmizə soxur. İndi mən sual verirəm. Sənin nə ixtiyarın var? Sənin nə ixtiyarın var ki, millətin elədiyini sən qol çəkəsən, gülə-gülə deyəsən ki, mən indi qol çəkirəm. Ruslar da indi sevinə-sevinə Azərbaycana girirlər. Mənim xalqımı qırıblar, Xocalımı qırıblar. 20 yanvarın iştirakçısıyam mən 11-ci Qızıl Ordu'da. Mənim yanımda güllənənlər oldu. Mən o gündən söz verdim. Vahid Musayev mənə sual verdi ki, Ruslara sən niyə güllə attın Mərdəkanda? Onlarla atışmışam. O dedi, mən dedim ki, mən söz vermişəm ki, harada Rus görsəm onu öldürür. Onlarla vuracaq.
danışacağım. İndi bunun ne, kimin, kim buna ihtiyar verip ki benim Azerbaycanıma ben kovduğum Rus'u soksun içeri. Onun kim ihtiyarı verip, millet mi ihtiyar verip buna? Öz başına bu hareket edeyim. Yok. Şahin Bey buyurun. Rav, Rus yok, Rus askerlerini. Biz de Azerbaycan'da Rus halkı da yaşıyor. Yine vurdu nezere davranım, düz mü? Bəli, doğrudur. Yine vuruşur, şehit olanımız da var. Bu ikinci Karabağ Muharibesinde şehit olan Rus halkının evlatları da var. Bunu hemiz Rus demeli, Rus askerleri. Doğru, doğru. Azerbaycan sahibinden 5 yıl, sonra da 5 yıl, 10 yıl. Demir bu adamdan çıkmayacak. Onu bilin valla. Bilinle bu adamdan çıkmayacak. Olay güzel geldiler Azerbaycan yerleştirdiler. Daha çıkmazlar. Böyle. Böyle attığımı attım. Kaldın. Kaldın izinde almadan. Kaldın reyini almadan. Kaldın cevabını almadan bu attım attı. Böyle. Şimdi bu adamdan kalk olsun. Bu Cebrail, Fizuli, şu aşkınlar koysunlar bunun adı nedir? Ben diyeyim bana. Ben desem yüneme ve de kaynayacaklar. Bir ayın içinde bu şu askerlerimiz gör hara gelip çıktılar. Karabağ'ı almak üzereydiler. Tam. Bu ortaya düştü. Bu Rus, hükümetle, bu Putin'le ne danışırlar eledi? Arkamızda neler eledi? Özü özüne ters ketti. Özü özüne öz sözlerine emel etmeyerek Türkleri de aldattı, bizi de aldattı, halkımızı da aldattı. İndi halkımız anlamırlar da ki gülürler, sevinirler. Ben onları başa düşürüm. Evlatlar itirmek istemirler. Hiç biz de gedende, ben 19 yaşlı askerlerim bilirsiniz ki, ben hemşe bunu oğluma da deyirəm. Hem hamıya danışıram. Mənə akşam gelirdiler, mənim könüllü o tələbə dəstəsindən könüllər, komandir, səhər mən şəhid olacağım. Mən o eğer şehit olsun, beni o ağacın altında defin edeyim. Hazırdılar şehit olmağa. Ne var ne var vətəni alırıq biz. Bu ne şübhəli elədi? İndi də həmin vəziyyət idi. İndi də gördük ki, bir qazi öz Facebook səhifəsində yazmışdı ki, əlində telefonla gəzən bəyənmədiyimiz uşaqlar bu cür qəhrəmanlıqlar göstərdi. Biz əskərlərimizin, oğullarımızın qarşısında baş əyirik. Elədir. Mən Şahin Bey bir şeye qeyd eləmək istəyirəm. Siz sözümü təsdiqləyərsiniz. Çünki biz müntəzəm təmasda olduq bütün bu dövrdə. 27 sentyabrda bu başlayanda, yəni hərbi əməliyyatlar başlayanda biz əməliyyatların məhz Putinin izni ilə və göstərişi ilə başladığını bilirdik. Bəli, bir ondan ona deyim, bu qurğu Putin qurğusudur. Gez 5 rayonu al, Paşinyan'ın burnunu ez, ben onu çıkardım üstten, Ermeni kalkı çıkarsın, köşeler gelsin. Bu bireydi, bu o anda bunun başındaydı. Demek ki daha dəqiq desek, 25'inde, sentyabrın 25'inde səhvləmirəmsə, Milli Məclisin sədri Bakıdan uçuşdu Moskvaya, orada müəyyən bir danışıqlar oldu, sonra Milli Məclisin rəsmi səhifəsində 5 rayonun qaytarılması haqqında məlumat getdi. Səhərsi gün məlumat götürüldü və ondan bir gündə keçdi, müharibə başladı. Buyurun Şahin Bey, buyurun. Məni yandıra bilsinlərdir. Məni yandıran oldu ki, bax, mənim siz de məhəd düz başa çıkarsınız. 5 rayon geç tez vardı, qaytarılacaqdı. Bəli. 5 rayon, bu kadar şəhid verməyəcəkdi. 5 rayon sonra 2 rayonun məsələsi qalacaqdı. Bu şəhiddən nə üçün verildi? Hadrut'ta, Martun'da bu şehitler kanları ne oldu? Ermeniler hamısı gelecekler. Gel bakalım. Martun'da da, Hankan'da da bu şehitler kanını kim cevap verecek? İlham Aliyev, sen verin bile sen bunun cevabını. Gönül Hanım. Beli, buyurun. Demeli ben, eğer bunlar bütün planda vardılarsa, bütün bunlar planda vardıysa, Ruslar girmeliydilerse, Rusların bir tane sözüyle Paşinyan gol çekti. Onda niye Azerbaycan'ı kırdırırsan? Mənası var? Ne mənası var? Rav Bey, mesele beliydi. Mən izahat verim. Yani bizim məlumatlarımız səlisdi ve
ilk mənbədəndir. Ona görə mən sizə məlumatı dəqiq verə bilərəm. Məsələ belə idi. Qarabağda terrorist dəstələrin lagerləri yaradılmışdı və oraya çoxlu sayda terroristlər cəlb edilmişdi. Paşinyanın yoldaşı da hakimiyyətə gələn kimi elan elədi ki, mən 100 minlik bir ordu yaradacağım. Bu ordunun əsasını məhz Qarabağda olan həmin lagerdə öyrədilən Suriyalılar, Livanlılar təşkil edəcəkdi. Rusiya həmin Qarabağa və yaxud da Qarabağda olan ermənilərə heç bir təsir qüvvəsini əlində saxlaya bilməmişdi. Artıq onlar onun təsirindən çıxmışdılar. Və sonrasın gətirib hakimiyyətə qoyduğu Paşinyan da əvvəl onun gəlməmişdən qabaq mövqeyi belə idi ki, biz Azərbaycana onun torpaqlarını qaytarmalıyıq və Azərbaycanla münasibəti yaradıb Ermənistanı inkişafləndirməliyik. Əslində həm onun sorusun tərəfindən gətirib qoyulması, həm də Qarabağı və yaxud da ki, Azərbaycan torpaqlarını Azərbaycana sakitliklə qaytarması bütün hallarda Rusiyanın xoşuna gələ bilməzdi. Yəni, Paşinyan ilk gündən Putinin düşməni oldu. Və bütün bunlardan əlavə Putin Qarabağda da bütün avtoritetini itirmişdi. Bunu bərpa eləmək üçün İlham Əliyevə dedi. Bizim əlimizdən. Mən icazə verirəm, get 5 dənə rayonunu al. Biz əvvəldən bunu deyirdik ki, İlham Əliyev, bir dəqiqə Şahin Bey, mən cümləmi qutarım, sizə söz verəcəm. Biz bunu qeyd edirdik. Düzdür, bizi Facebookda çox təhqir elədilər, çox üstümüzə gəldilər, xəyanətdə, nə bilim, qısqancılıqda, paxıllıqda günahlandırdılar. Amma biz bilirdik ki, məhz 5 rayonun alınması məsələsidir. İzin verilib İlham Əliyevə ki, get 5 rayonu al. Və biz ona, Şahin bəyin dediyi kimi, qeyd elədiyi kimi, biz ona yanırdıq ki, bu 5 rayonu bizə Rus zəhmət çəksin, heç nəsiz versin, əziyyətsiz versin. Necə ki, ermənini ora salıb, elə də çıxartsın, versin bizə. Çünki Ruslar oranı zəbt edib. Amma bizi anlayan olmadı, hər kəs İlham Əliyevin arxasında dayandı və İlham Əliyev qanlar bahasına, asanlıqla siyasət bahasına alına biləcək torpağı qanlar bahasına aldı. Buyurun Şahin Bey. Önür Hanım, burada bugün çox nazik siyasət vardı. Tonki siyasət vardı. O dediyimiz Erməni teröristləri ki, Suriyadan da yığılmışdı. Bu istəmədi Rus halı qırılsın. Rus halı da qırılsın. Orada Azərbaycanın nəyinə olar qırılır. Azərbaycan evlatlarını İlham Əliyev əmir verdi. O Rus nayon nükleer, yox, Suriye nayon nükleer, Pelkir nayon nükleer hamısı kurdular. İndi ondan sonra 5 tane rağımız var. Daha çok 37'de indi mi eləyəcəm komando. Komando dedi. Necə oldu? Orada kağıda imza atan kimi Laçında peyda oldular bu Rus əskərləri. Mən deyirəm, səhərdən artıq onların... Sürmənanı qoşdular. Sürmən, bəli, əgər Türkiyədə olsaydı, günlərə Ermənistan razı olmadı Türkiyəyə gəlməyinə. Bunlar Türkiyə dedilər, Türkiyə gəlmədi, Türkiyənin bir iki dənə məsləhətçisi olacaqsa orada. Orada oturacaqlar ki, Ruslara sovetdik ki, böyle şeylə. Amma bu Azərbaycan milləti anlatmaqdır. Ancaq da anlatmaqdır. Buyurun. Çölxan, deməli bu Narışkin, mən Narışkinin Putinin qarşısında oturub dediyiniz teröristlər haqqında söhbəti. Buyurun. Narışkin Putinin qarşısında oturaraq ona deyirdi ki, məlumat verirdi ki, Azərbaycanda teröristlər var. Deməli, bizim əlimizdə sübutlar var. Mən düşündüm ki, bunu xüsusən Ermənistanda olanlar, onlar Ermənistana gələn bütün bu təşkilatları, o PKK təşkilatları, sonra teröristlər, kürdləri, onları görsədərək bunu eləyirlər, nail olurlar. Özü ki, Narışkin əgər bunu deyirsə, deməli, bunun əlində həmin o şəkillər də var, orada Qarabağda olanlar. Yəqin ki, sözsüz ki, Qarabağda oturublar onlar, orada da çəkilirlər. İndi mən də biraz bizim türk qardaşlarımızı məzəmmət eləmək istəyirəm. Onlara bir irad tutmaq istəyirəm.
Bu milli təşkilat, istihbarat təşkilatı var ki Türkiye'de. Onlar ki her zaman bizim yanımızdadılar. Onlarla biz 92-ci ildə onlarla çok sık əlaqada çalışmışıq. Onlar bize bizim hərbi hissənin tərkibində məktəb də açmışdılar. İndi bu milli istihbarat təşkilatı bilirdi ki bunlarda bu PKK-çılar, Kürtlər var. Onlar da bizimlə bərabər nədən bunu televizora çıxardı, bunu aşkar eləmədilər. Gərək biz de bunları eləyəydik. Yəni bu bizim əskik bir işimiz oldu. Ki onlar bizi qarşımıza bunu qoyanda, biz de onların qarşısına qoyadık ki bizdə də bu məlumat var. Bu PKK-çılar, Kürtlər, teröristler bizdə deyil, ermənilərdədir. Onlar dedi, biz dedi, ağzımıza su alıp bağladık, yok, hiç de deyə bilmədik. Yox, o mənada ağzımıza su alıp oturmadık. İlham Əliyev dəfələrlə öz fikrini bildirdi, mövqeyini çox sərt olarak ortaya koydu və tələb elədi. Putinin özündən də, Macronla da tələb elədi ki, sübut gətirin, qoyun ortaya ki, bizim tərəfdə hər hansı bir muzlu və yaxud da terrorist iştirak edir. Və dəfələrlə də vurğuladı ki, heç bir sübutu bugünə qədər gətirib qoya bilməyiblər. Məsələ burasıdır ki, yəni İlham Əliyev o qədər möhtəşəm iş aparan kimi görünürdü ki, bir qəfil bu sazişə imza atması sadəcə olaraq bizi deyəndə ki, biz əslində bilirdik vəziyyət nədir. Amma bir çox insanları şok vəziyyətinə qoyub. O insanlar ki, ona tam inanmışdılar. O anidən dala çəkildi, bilirsiniz mi? Bəli, o bizdən irəli gedir, ordu ilə gedir. Ordu ilə qələbəsinə sevinir, Qarabağ bizimdir deyə hər kəlməsində bunu təsdiq eləyirdi. Birdən-birə bu qısa bir müddət ərzində bütün hər şey üstündən xətt çəkildi və buna sazişə qol çəkdi. Rus qoşunların Qarabağa girməsinə bir gecənin içində icazə verildi. Mən də sual verirəm. Onda bizim o yanvar hadisələri hara getdi? Onları kim qırdı? Bizim Ermənistan tərəfdən 90-cı illərdə erməni tərəfdə kim vuruşdu? 366-nı unutdular mı bunlar? Niyə mən onları təzən ölkəmə buraxmalıyam? Niyə? Bəli. Niyə mən sevinməliyam? Bu qədər şəhid vermişəm. Bəlkə də minlərlə şəhid vermişəm. İndi onları tapdalayıb keçəcəklər gəlib. Mənə qayda, qanun, Rus mənim ölkəmdə, vətənimdə mənə qayda mı öyrədəcək? Bəli, dəhşətdir. Şahin bəy, buyurun. Ben bir sual verim sizin ikinizə də. Siz inanırsınız ki, bundan sonra Azərbaycan gedib Xankəndində yaşayacaq? Xeyr, biz Qarabağı itirmişik. Yox, gedib Xankəndində yaşaya biləcək. Xankəndində o erbənlərə yer veriblər də. Bir də mənə bu maraq. Azərbaycan xalqı heç bir Xankəndə getməyəcək. Ortasından qırılmaq istəməyəcəklər. Özü necə həvəslə vuruşurdular oğullarımız. Necə həvəslə... Yadıma gəlir ki, mənə deyirdilər, mənim əskərlərim, mən şəhid olsam, mən bu ağacın altında dəfin eləyərsiniz. Həvəslə eləyirdilər, gülə-gülə. Biri girirdi qapıya, o biri çıxırdı, o birisi girirdi. Mən dedim, məni ələ salırsınız mı? Bunlar sən demə, bütün hamı şəhid olmağa hazırdır. Nə üçün? Biz Qarabağı alırıq. İndi bu satqınlıq deyilmi? Bu necə şeydir bu? Bu qalibiyyətmi? Bunu bayram eləyəcək cəmaatımız bizim. Yəni, mən bir şeyi başa düşmürəm. Bunu müzakirəyə çıxartmaq istəyirəm. Əslində istəyirəm ki, bütün xalq bunu müzakirə eləsin. Bütün xalq bu sualın cavabını tapsın. Biz bütün bildiklərimizi bir tərəfə qoyuruq, gördüklərimizdən nəticə çıxardırıq. İlham Əliyev Qarabağı almaq istəyirdi, alırdı, qalib idi və birdən məğlubiyyət müqabiləsinə qol çəkdi. Yəni bildiklərimizi qoyuram, bir tərəfə ancaq gördüklərimizdən danışıram. Niyə görə İlham Əliyev məğlubiyyət müqabiləsinə qol çəkdi? Niyə? Məsələn, siz necə başa düşürsünüz? Sizcə o buna niyə getdi? Onu nə məcbur elədi? Putin ona nə eləyə bilərdi ki? Hətta mən bayaq bir siyasi ekspertin Twitterini oxudum. Türk əsilli, mən onların adlarını çəkmək istəmirəm. Onlara çox acıqlıyam.
Çünki ən azından onlar bütün bu situasiyanı vaxtında Azərbaycan xalqına çatdırmalıydılar. Necə ki ilk müqavilə bağlananda, sülh müqaviləsi Bayramov Moskvada olanda onlar bir çox məsələləri dəqiqliklə ayırt etdilər, xırdaladılar, izah etdilər. Amma bu dəfəki sülh müqaviləsi öncədən bilinirdi. Yenə də Rusiya və Asiya Araşdırmalar Mərkəzinin rəhbəri artıq öz səhifəsində, Twitter səhifəsində bu məlumatları yaymaqda davam edirdi. Yəni 3-4 gün bundan qabaqdan o artıq bu məlumatları yayırdı. Bütün bu məlumatlar Türk tərəfində var idi, amma türklər bunu müzakirəyə çıxartmadı. Üstündən keçdilər, yəni imkan verdilər buna. Əgər buna türklər də imkan verdisə, mənim üçün maraqlıdır. Siz bu suala cavab verə bilərsinizmi ki, niyə türklər və İlham Putinin istədiyi müqaviləyə imza atmağa razılaşdılar? Yəni, bayaq dediyim kimi, siyasi şərhçi, türk siyasi şərhçisi dedi ki, türk tərəfindən masada olan, yəni ki, bu müqavilə üzərində işləyən insanlar necə oldu da razılaşdılar ki, sahədə, yəni döyüş bölgəsində sülh məramlıların arasında türklərə yer verilməyib. Bu, o deməkdir ki, birbaşa bütün bu danışıqlarda türklər İlham Əliyevlə çiyin-çiyinə iştirak ediblər. Bu bir, ikincisi də bir neçə gün bundan qabaq Şuşa həmən alınan kimi türk rəsmiləri gəldi Bakıya, yəni bilirik bunu. Sizcə niyə belə oldu? Türklər niyə buna getdi? Türkiyə ikinci dəfə bizi satdı mı? İkinci dəfə, yəni 1918-ci ildə necə ki yaratdılar Ermənistana Azərbaycanın ərazisində, yenə də mi eyni şey elədi Türkiyə bizə qarşı? Yoxsa Türkiyənin özünü də aldatdılar mı? Yoxsa Putin nəsə başqa bir şey ortaya qoydu ki, ondan nə Türk, nə İlham Əliyev keçə bilmədi? Nədir məsələ? İndi desək bunları hamısını, indi bunun çox, mən belə başa düşürəm, mən Rav necə başa düşürəm, mən belə başa düşürəm və siz dediklərimiz mənə aydın oldu və qismən razıyam bu işə. Amma ki, indi ağzımızı açıq desək, mən istəmirəm bir mələkizə vətən xaini desinlər. Mən şəxsən istəmirəm. Bir dəfə deyiblər mənə, bütün Facebookda, tatlıq otaqlarında, hər yerdə Rav, bundan Facebook'da patladık otağlarında Rab bunu bilir. Ama ben istemem tezden o adımı hepsine koysunlar. Ben sakin görürsünüz. Neçə vaxt sakit yanmışam. Neçə vaxt özümü istemem özümü söyledirim. Gel de cemaat beni söyledirin. Təkkir etsin. Ama bak geleceği Azərbaycan kalmışa düşen de. Onda geç olacağım. Onda çok çok geç olacağım. Sanmıram geç olacak Şahin Bey. Ben düşünürüm, inanırım. Siz baxın, siz görün. Bunlar Ermənilərin nə qədər status verildi. Birdən-birə, büyüt olmayıb. O 5 kilometri məsafə Ermənilərin status deməkdir. Bəli. Dədən qaydınlara, dədən gündə oturun, rahatlıq. Bəli. Erməni olarak, biz olaraq, gəl 20 ildən sonra, gəl 10 ildən sonra, gəl 2-ci Xocalı dövlətdirməyə şərait yaradıcı. Gün yaratmışsın, gün yaratmışsın, gün yaratmışsın. Bu fikirəsində, bu Azərbaycan xalqı, bu Azərbaycan xalqı, bir bayram eləyə xalq, bu fikirəsində ki, Azərbaycan haçanca ikinci Xocalı olacaq gəldi. Buyurun. Buyurun, Rav Bey. Bu Vahid Musayevi biz hamımız tanıyırıq. Allah rəhmət eləsin. Vahid Musayev, biz onun başçılığı altında Azərbaycanın Müdafiə Nazirliyinin quraşdıranlardan biriyik. Şahin Bey də bilir. O, bu insan Müdafiə Nazirliyi, Azərbaycanın ordu yaranmasında birinci bu şəxs bu çox böyük rol oynayır. Tərifləmək üçün demirəm, onun bizi yaratdığı, o ilk onun başçılığı altında bizim yaradılan xüsusi hərbi dəstələr, Ruslara qarşı biz vuruşduq o vaxtlar, Rusları qısa müddət ərzində hamı bilir ki, heç bir Rusların... silahlı qüvvələri hər ölkədən çıxan deyillər. Biz onları qısa müddət ərzində çıxartdıq məcburi və axırda nə oldu? Axırda oldu ki, onun özünü, Vahid Musayevin özünü qətlə yetirdilər.
Mən demək istəyirəm ki, onun kimi vətənsevər mən general hələ indiyəcə mən görməmişəm. Qabağı qarşıma çıxmayıb. Yəni demək istəyirəm ki, əgər vətənini sevən bir oğul qətlə yetirilirsə, bu deməli bu o vətəndəki olan idarə vətənimizi idarə edən adamlar, yəni vətənpərvər deyillər. Mən bunu deyə bilərəm. Bəli, hakimiyyətdə var xəyanət. Hakimiyyətdə xəyanət var. Özü böyük bir xəyanət. Bizlər, Şahin bəy də bilir, mən də bilir, hamımız bilirik. Bizlər qurban kimi, özümüzü qurban kimi baxmışıq. Yəni bu vətən yolunda bizə ölüm, zad, həyat boş şeydir. Biz ölümün üstünə dəfələrlə getmişik. Bilirik ki, bax, qayıtmayacaq, getmişik. Ancaq indiki arxadan bizə, arxadan cürbəcür şeylər eləyirlər. Xalqa deyirlər ki, bu bizimdir hər şey. Bu ölkə bizimdir, vətən bizimdir. Birdən-birə gecənin içində rusları ölkəmizə buraxan nə deməkdir bu? Satqınlıq deyilmi bu? Bəli. Şahin bəy. Üzr istəyirəm. Mən sizə bir şey xatırlamanızı istəyirəm. Volskanın dövrünü. Eynən indiki vəziyyətdir. Ermənilər və azərbaycanlılar üz-üzə dayanıb, ruslar sülh məramlı yeridir ora. O vaxt da dair olmuş da. Yəni o vaxtdan indini müqayisə eləsək, siz nəyi görürsünüz? Vallahi indiyin demək hələ mən tezdir yəni. Gəlir bir iki gün, bir üç dörd gün, bir gün nə o? Mənə gələn o vaxtda şükür edəcəyik. O vaxtda Boyçkın sülh məramlarına şükür edəcəyik. İndiki Rusların gəlməyinə o vaxt ki, Ruslar şükür edir. Bunlar zalim olacaqlar. Bunlar Ərmənini günahkar salmayacaqlar. Bizi günahkar eləcək. Nə oldu? Bizim günahkar olacaq. Nə oldu? Mən o Lasında, yaşasalar Lasında, o 5 kilometri məsafə qırağda yaşasalar, mən o vaxt razı olardım. O vaxt sevinərdim ki, bəli, Türkiyədə gələrdi. Bunlar Ərmənin dediyini təsdiqlədilər. Türkiyəyə qoymadılar. Sözdəcə olmuşdur daşında. Başlayanda. Başında Putin demişdi ki, Rusiya və Türkiyə cümənli qüvvələri. Anı Türkiyənin cümənli qüvvələri. Yəni Türkiyəsində bu haqda danışırdı. Prezident bunu deməli idi. Dedi. Çox maraqlıdır. Ama prezident bunu Kürtlə qarşıladı. Kürtlə. Çox maraqlıdır, Şahin bəy. Yəni, çox maraqlıdır. İlham Əliyev... Könül xanım, mənə də maraqlıdır ki, nə özü bir cəhə susdu bu işi görə? Nə təsir var idi, susdu bu işi görə? Yox, əksinə, bir dəqiqə üzr istəyirəm, əksinə susmadı. İlham Əliyev dedi ki, türklər də olacaq. Həmin çıxışa qulaq astım mən. Putinlə üz-üzə oturanda, həmin o telekonferansda. Ancaq indi inkar eləyirlər. Prezidentin özünə aid kanalda izlədim həmin videonu, həmin konferansı. O Putinlə ola bilsin sonradan onu ora calaq eləyiblər. Çünki həmin gecə mən izləməmişdim. Yəni o qədər əsəbiydim ki, mən ona oturub baxa bilmədim. Amma sonradan prezidentin özünün kanalında, YouTube kanalında izlədim. Putinlə üz-üzə oturanda o cümləni işlətdi. Bu Erdoğan'a da minnətdarlığını bildirdi və Türk qüvvələrinin burada olacağını da qeyd elədi. Amma sənədlərdə yoxdur. Zaxarova da bunu təsdiq elədi ki, yəni bu sazişdə, bu kontrolda ancaq ruslar güya var. Onun danışığına elə başa düşdü. Yəqin o nə bilim, nəsə o güc tətbiq ediblər. Ermənilər kateqoriki razı olmuyor Türklərə gəlməyinə. Ermənilər kateqoriki razı olmayıblar. Deməli, onların qalibəsi. Maraqlı biz qalib idik. Bu bir. Biz qalib idik, ancaq çoxluq təşkil Qarabağdır bu saat. Ancaq ruslar onların dediyi ilə türkləri buraxmaq istəmirlər. Üstəlik də, yəni qalib olmaqdan əlavə, üstəlik də bu müharibə, bu münaqişə bizim ərazimizdədir. Yəni ən azından ikiyə bir maraqlar nəzərə alınmalıydı. Balanslaşdırılanda 2-yə 1. Yəni Azərbaycan 2 təklifini keçirdə bilərdi. Ermənistan cəmi onun qarşısında 1 təklifini keçirə bilərdi. Niyə biz bu vəziyyətə gəldik, çatdıq? Niyə bu vəziyyətə düşdük? Burada tamam məsələ başqadır. Əslində bizim bildiyimiz bir şeylər var.
Şahin Bey de danışmak istemedi. Bizim bildiğimiz bir şeyler var. Biz sadece olarak onların adını çekmek istemirik. İlham Əliyev'e onların təsir vasiteleri var. Sadece olarak İlham Əliyev deməliydi ki, xalqa müraciət edib deməliydi ki, mən bu, bura qədər gətirdim. Mən sizin qəhrəmanınızam. Mən buracan gətirdim. İnanın diye, inanın bize. Görün, herkes bugünə düşməzdi. Ben halka müraciət edərdi ve deməliydi ki, bak, vəziyyət budur. Mən bura kim oldum, bura kim icra eləyə bildim. Bəli. İlham Əliyev belə eləməliydi. Rusları ölkəmizdə biz Rusları qovmuşuq. Qədəş Şahin bəy də bilir. Rusları biz iti qovan kimi qovmuşuq. İndi bu bunlar girirlər bizim ölkəmizə. Yəni bunlar başımıza nələr gətiriblər? İndi təzə soxulurlar. İndi vəziyyətdir. İndi başqa bir vəziyyətdir. Könül xanım düz dedi. İlham Əliyev gəlib bunu çıxış bunu təmmi qəlblə etiraf etsəydi. Mən bura kim gəldim? Mən bura kim? İlham Əliyev bu xalqın qəhrəmanı kimi də qalacaqdı. Yəni o deməliydi ki, mən sizin qəhrəmanınızam. Sizin ən böyük arzunuzu həyata keçirtmişəm. Tam bu yatanda. Heç yəni hər şeyə rəğmən mən siyasi iradə dözümlülük göstərib irəli getmişəm. Yəni biz hər şeyi susardıq. Hətta ona Putinin göstəriş verib irəli get deməsini belə biz susardıq. Deyərdik ki, bəli, bu adam qəhrəmandır, sağ olsun. Siyasi dözümlülük göstərdi və bu işi gördü. Və burada deməli idi ki, mən bu qədər gəldim, bundan oyanısını gedə bilmirəm. Gəlin müharibəni dayandıraq, hərə öz dayandığı yerdə dayansın, qalsın bir 10 il sonraya, məsələn. Xalq, elə bilirəm, xalq ona etiraz eləməzdi. İtiraz eləməzdi. Bəli. Mənim itiraz eləməzdi. Amma bu cür biyaburçu... Rusları ölkəmizə soxmaq, təzdən Rusları ölkə... Biz ki, qovmuşuq onları. Bu biyaburçu. Onu ölkəmizə soxdu o Rusları, onlara izin verdi. Bizim necə əziyyətlərlə onları qovmuşuq. Və qədəş Şahin bəy də bilir. Bağaz. O vaxtı Rusu əziyyətlə qovdu. Rus çox böyük təriyə getdi. Çəkildi Rus dağa. Sonra bir rəşlər mənimlə bizi qırdırdı. Əvvəldən danışdığımız kimi, bəyat dediyimiz kimi, dərqə aypaqsa, Türkiyədə olsaydı, Rus da olsaydı, bu bizi çizməcəkdi. Bugün də İlham Əliyev, Könül xanım düz dedi, İlham Əliyev xalqım özə deməliydi. Mən bura köyüydüm, bundan mənə bacarmıram. Səmimi etiraf eləmək bu kişilikdən asılı, kişilikdi bu. İndi... İnandıram sən incimezdin bu sözler. Elbette ki. Biz axıracan onun yanında dayanacaqdıq. İnandı olmağa razıyım. Yani, ben çok sevindim bu yolu seçti o. Ancak axırdakı elədiyi bu bir günün içinde o kol çekmeyi bütün əməllərini ters getdi onun. Bəli. Elədiklərini hamısını ters getdi. Biz ki o bilir axı bizler Rusları çıxartmışıq. Yani ölkədən çıxartmışıq, silahlı qüvvələrin çıxartmışıq. Mən demirəm Rusların özür, silahlı qüvvələrin çıxartmışıq. Aydındır, yani ümumiyyətlə... Qan bahasına gəlir, qan bahasına olub, indi təzdən bu salır onları içəri. Biraz arxaya qaydacağım. Deməli, 14 oktyabrda mən bir status yazmışdım Facebookda. 12 oktyabrda səhvləmirəmsə, CNN və... Global xəbər kanallarında mən siyasi və hərbi ekspertlərin danışıqlarına qulaq astım. Türkiyədən məlum məsələ Türkiyə ekspertləri idi. Və onlar Qarabağa Türk sülh-məramlı qüvvələrinin yeridilməsini müzakirə edirdilər. Yəni belə bir imkandan, belə bir məsələdən danışırdılar. Mən onda bir söz demədim, amma ondan iki gün keçəndən sonra Lavrov eyni fikirləri səsləndirdi. Dedi ki, Rus sülh məramlıları Qarabağa yeridilə bilər və bu erməni-Azərbaycan arasında dayanar filan besməkən. Mən artıq Lavrovdan bu sözü eşidəndə mən o statusu yazdım. Mən o statusu yazdım və müddəalarla izah elədim insanlara ki, xarici dövlətin, hər hansı bir xarici dövlətin
istəyir qardaşım olsun, istəyir düşmənim olsun. Hər hansı bir xarici dövlətin müsülhəməramlı qüvvələri adı altında silahlı qüvvələrinin bir dövlətin içərisinə girməsi hansı nəticələri verə bilər? Və Azərbaycan nə Türkün, nə Rusun müsülhəməramlı qüvvələrinin girməsinə razı olmamalı idi. Bütün hallarda. Heç kəs razı deyildi. Bunu tək başına bir insan həll elədi bütün xalqın adına. O düzgün deyil. O düzgün deyil. Bunu gərək bir gecənin içində xalq yatır, bir gecənin içində bunu eləyirsə bu adam, çox böyük bir günaha girdi o. Yox, indi bir gecənin içində olmadı əslində. Mən bayaq da qeyd elədim. 10 oktyabrdan müntəzəm, yəni aktiv bu danışıqlar gedir. Və bu danışıqların içində Türkiyə də iştirak edib, Türkiyə, Rusiya və Azərbaycan, Ermənistan arasında bu danışıqlar gedib, sadəcə olaraq xalq məlumatlandırılmayıb. Amma o mənada düz deyirsiniz ki, yəni xalqa müraciət eləmədən, məsləhət eləmədən, bir xalqa arxalanmadan, yəni çox maraqlıdır İlham Əliyev bu qədər böyük dəstəyi görəndən sonra yenə də xalqa arxalanmadısa, mən bilmirəm İlham Əliyev hansı məntiqin sahibidir. Yəni o onda xalqa arxalanmalı idi. Mən bütün hər şeyi bizlər xalqı öz xalqımızı arxalanırıq. Hər bir tək adam cəmiyyətdə öz xalqını arxalanır. Dostlarına, yaxınlarına, qohumlarına, hökumətinə. Yaxşı, bu xalqına güvənmirsə, öz başına qərar qəbul eləyirsə, onda mən bunu necə prezident kimi qəbul eləyirəm? Ya da ki, mənim xalqım necə onu qəbul eləsəydi? Sevinərəkmi? Necə ki, deyirlər, bu dava qutardı, müharibə qutardı. Müharibə qutarmadı. Yox. Gələn ruslar girdilər, məni 20-ci yanvarda qanıma qəltan eləyən ruslar girdi, gələn ölkəmə, vətənimə gəldilər. Mənə indi, mənim ölkəmdə məni kontrol eləyəcək. Mənim ölkəmdə, mənim vətənimdə məni kontrol eləyəcək. Bu, ağla sığan mı? Bəli, həmin... Siz demiş, həmin kontrolün də altında Xocalı baş verib. Yəni, bunu görməmək, bilməmək, haqqında düşünməmək. Heç vaxt unudulası şey deyir bu. Mən ruslardan gördüyümü 90-cı yanvarı şahidiyəm mən, iştirakçısıyam mən. Bunlar gözümün qabağında qırdılar, 11-ci Qızıl Orduda tankların altına basırdılar. Həmin ruslar. Maraqlı bir xəritə ortaya çıxıb, göstərməyəcək yəqin ki. Yəni, belə bir xəritə... Nəsə göstərmir. Xəritə ortaya çıxıb, xəritə bütün onsuz da interneti bürüyüb, hər kəs onu görür. Demək, xəritədə nədir? Azərbaycanın aldığı torpaqlar Azərbaycanda qalır, Şuşa daxil olmaqla. Deməli, Ağdam, Laçın, Kəlbəcərdən qaytarılmaq nəzərdə tutulur, Ağdərədən, Xocalıdan söhbət getmir. Sonra Azərbaycanın qırmızı bazara məsələn girməsi, Xocalının özünün girişində olması və bir çox məsələlər tam açıq aydın ortadaydı. Baxmayaraq ki, İlham Əliyev onları elan eləməmişdi, amma bu dəqiq məlumat idi ki, artıq qırmızı bazardır, Xocavənddir, buralardan ermənilər çıxıb. Amma onların adı çəkilmir. Nəzərdə tutulur ki, 1991-ci ildə olan Qarabağın sərhədləri sülhməramlı qüvvələr tərəfindən qorunacaq. Bircə dənə içindən Şuşanı çıxardılar. Çox maraqlı bir şey var. Buyurun. Ruhan, mənim hınım doydu. 1991-ci nədərdə mutlu. Mən niyə lazım idi bu qədər? Hazırda şəhid verməyə, qan tökməyə. Niyə lazım idi? Martında bu qədər qırılım verməyə. Bir də şəhid verməyə. Şəhid verməyə. Qanlı bu, qanlı kim götürəcək boynuna? İlham Əliyev götürürsə? Onda ruslar gəlib alə oturaydılar, deyərdik ki, biz gəldik və salam. Onda qırılanlar, biz qırıldıq onda. Bu qanlar boynuna götürürsə, sütdünüz izləyəcək, bu qanlar mənli idi. Bu qanlarım mənli idi, şükür etiraf elədim onu. Niyə lazım idi o? Mən bilirdim bu, mən bilirdim. Səhərdə mən bunu araz edirəm, bilirəm bu 5 kilometr məsafə nədir və orada ərmənilər dara qayıtacaqlar. İçində terörist olacaq, içində paşist olacaq. Onlar təzdən adlaşacaqlar. Təzdən, mən deyirəm, bax, qorxun. Bunu yazı saxlayın, bunu mühünləndir. Bəlkə, mən sabah olmayacaq, bəlkə, mən sabah öləcəyəm. Amma mən mühün deyirəm, siz cavansınız.
Qazım sabah ikinci Xocalı hadisəsi olacaq Azərbaycanda. Onda Ya şey bilmem ki kardeş. Bak necə ki Vahid Musayev qətlə yetirildi. Bizim indiki əskərlərimiz hamısı şəhid oldular Qarabağda. Elə bilgilən ki hamısı boş yerə. İndi ruslar gəlib oturdular. Bizə meydan oxuyucular. Necə Qarabağımızı idarə edəcək onu bizə öyrədəcəklər. Yox mən boş hesab eləmirəm Rauf Bey. Mən ümidimi üzməmişəm. Ümumiyyətlə mən düşünürəm ki xalq hələ öz sözünü deməyib. Xalq qalxacaq da sözünü deyəcək də. Haqqını tələb eləyəcək də. Soru sual edəcək də. Buyurun. Bir istəyirsi indi. Bir istəyirsi de ağır başlı olmaz. Biz bu intimini verdik. Sadece olarak gözlemeyi de geçir. Dekabrın birine kim gözlemeyi de özü geçmesin. Gecikmiş daldan tıkat o taş topuğa değer. Onda öyle, öyle olacaktı. Şimdi, biz Dekabrın birine kim Yok, mesele burasındadır ki Şahin Bey, hatta biz dekabrın birini, ne bileyim 31'ini gözlemiş belə olsak, onsuz da müqaviləyle razı değilik. Müqavilədə hatta... Mən deyim o, yok, mən deyim onu gözleyeyim. Görün, buna çıxacaklar mı? Ermeni koşullarını götürecekler mi? Daha elemeyecekler. Fikir verin. Dönler, sağa kol çekilir kırdağına. Bəli. Ermənistan indi qaynayır. O çox önəmlidir. Eyni vaxtda Tərtərdə atəşə tutulurdu dayanmadan. Bilmirəm bir sakitlik, bir su sakitliydi. Görəyim mi? Görəyim nə olacaq? İndi necə sakitliydisə biz onu bilmirik. Məsələn, Xırdalana atılan raket haqqında heç bir məlumat mən oxuya bilməmişəm. Hər halda verilibsə də xəbərim yoxdur. Bakıya Xırdalana demiş raket attılar. Yəni bizi gözümüzü qorxutmaq istədilər, cəmaatı gözünü qorxutmaq istədilər. Ki belə raket gələ bilər, Bakıya düşə bilər. İndi Bakıdakılar da yəqin ki sülhü tez cəmaat sevindi ki müharibə dayandı. Yəqin ki normal insanlar kim istəyər müharibə olsun? Biz özümüz heç də hərbiçi olurlar istəmirik müharibə olsun. Ancaq məcburiyyət qarşısındaydıq biz. Bəli. Biz məcbur torpağımızı təmizləyək. Mənə desələr ki, bax sənin Qarabağı təmizləyəcək ölgünə canım buna qurban. Ancaq mən tək mənim vətənim, məndən sonra qalanlar mənə bəsdir ki, yada salsınlar. Ancaq mən Qarabağı azad görüm. Beləcə yenə qutları biz qovmuşuq, gəl girdilər ona vətənimə. Mən torpağım azad olsun, mən yada salmasınlar, ayıb yox. Qardaş, biz onları qovmuşuq, onlar gəl girdilər təzdən. Çox maraqlı bir məqamda var. Demək, uğur kimi göstərirlər ki, bizim Naxçıvana bir çıxışımız oldu quru yol üzərindən. Əzəldən Türkiyənin belə bir arzusu var idi ki, Naxçıvan, Zəngəzur, Zəngilan, yəni elə bir koridoru olsun ki, o Orta Asiya ölkələrinə və Çinə tərəf çıxışı olsun. Amma iş burasındadır ki, həmin koridor bugün üçün sadəcə olaraq humanitar və yalnız insani daşımalar nəzərdə tutur. Yəni, heç bir ticarəti belə nəzərdə tutmur. Nəinki hərbi qüvvələri, heç ticarəti yəni, nəzərdə tutmur. O Ermənistanın maraqlarını önə verərək bizim heç bir Ermənistan istəməz ki, Azərbaycandan Naxçıvana ya da ki, oradan bu yana nəsə bir daşınsın, nəsə bir köməyi olsun. Onlar buna qəti etiraz eləyərlər. Onların torpağından keçir, yəni belə sayılır da. Onun üçün bu ruslar koridor məsələsini belə razılığa gəliblər. Onların bu düşüncəsidir bu. Yəni bizim düşüncəmiz deyil. Mən misal üçün deyərdim ki, Naxçıvanla Azərbaycan başı birləşməlidir, o torpaqlar bizimdir. Bəli. Tarixən. İndi ruslar ruslar nədən gəliblər ora? Oturublar, onları qəbul ediblər o şeyə birliyə ki, sabahsı günü birdən Azərbaycan fikirləsə ki, Naxçıvanı birləşdirmək, bu məsələnin qabağına qarşı çıxıb orada oturublar bu ruslar indi. Çünki bu o torpaqlar da bizimdir.
Mən elə onu demirəm. Ancaq rusları indi oturmağı və erməniləri qorumağı buna çatır ki, biz buradayıq. Hər zamanda erməniləri qoruyacaq. Qoy qorusunlar. İndi qoy mənim xalqım düşünsün ki, sevinməsinlər. Əksinə. Bəli. Ən azından xalq başa düşməlidir ki, sevinəcək bir sazişə imza atılmayıb. Xalq bunu anlamalıdır. Onsuz da Rusiyanın gücü çatardı. Yəni, həmin qüvvələri yeridərək, özünün qümrüdə olan qüvvələrinə istifadə edərək Qarabağa girib oradakı teröristləri zərərsizləşdirə bilərdi. Amma o, öz oğullarının ölümünü istəmədi. Bunu Azərbaycanın hesabına elədi və həm Qarabağdakı ermənilərin, həm də ümumiyyətlə Azərbaycanın üzərində yenidən öz diktəsini bərpa elədi. Çox təəssüf eləyirəm. Başqa bir deyəcəyiniz bir şey yoxdursa? Sizi qınamasınlar. Mən sonda demək istəyirəm ki, Şahin bəylə məni qınamasınlar cəmaatımız. Deməsinlər ki, bunlar ölkədə deyillər. Biz hər şeydə iştirak eləmişik. Azərbaycanın hər bir qanlı günündə iştirak eləmişik. Heç elə deyim ki, cəmaatımız yatanda biz odun içinə girmişik. Aramızdan keçmişik çoxdan. Razılaşmadığımıza görə biz burada ölkədən çıxdıq, ölkə kənarda yaşayırıq və hər zaman da Azərbaycanın arxasındayıq. Oy getdi. Çıxmışıq indi. Biz yaxşı çıxmışıq. Mən bən deyirəm, günlər bütün şəhidlərin atalarına, analarına, bacılarına, qardaşlarına dönə-dönə üzr istəyirik. Doğru. Bir xalqın nümayəndə çıxmayın. Olaraq, mən deyirəm, mən öz borcum. Bağışlayın bizi ki, sizin oğullarınızı bu qədər şəhid verdi. Heç sədən. Mən indiyəcəm, əzab, əziyyət çəkirəm ki, şəhid vermişəm. Mənim də hərbi hissəmdə şəhidlər olub. Mən də indiyəcəm, onları unuda bilmirəm. Həmişə depresiyada yaşayıram. Baxmayaraq ki, ölkədən xaricdə yaşayıram. Həmişə depresiyadayam. Onun üçün çox əziyyət çəkirəm. Yəni, sevinmirəm. Yəni, sevinə də bilmirəm. Sevinməyə bir xəbər də qarşıma çıxmır. Yəni, Azərbaycanda oturan insanlar bəzən elə başa düşürlər ki, xaricdə yaşayan Azərbaycanlılar xoşbəxtdir. Xeyr, Azərbaycanda insanın ola bilsin ki, çörəyi olmur, köynəyi olmur, xaricdə yaşayanlar bu mənada onlardan daha yaxşı yaşayır, amma vətənsizlik köynəysizlikdən də, çörəysizlikdən də daha betərdir. Bunu Azərbaycanlılar başa düşdün. 40 gün ərzində mənim tanıdığım Azərbaycanlılar ancaq telefonla yaşadılar. Telefonla səhərə açıb, telefonla axşamı bağladılar. Azərbaycandakılar anlamalıdır ki, bütün xaricdə yaşayan Azərbaycanlılar 40 gün, 40 gecə Azərbaycanla nəfəs aldılar. Biz onsuz da Azərbaycanla nəfəs aldılar. Şahin Bey, mən bütün canımızı qoymuşuq Qarabağda Azərbaycan üçün. Müdafiə Nazirliyinin yaradılmasında iştirak eləmişik. Qarabağda vuruşmuşuq. Axır günəcə o Heydər Əliyevin əmri ilə ki, o müharibəni saxladılar. Ondan sonra mən dedim ki, mən daha bura lazım deyiləm. Daha biz lazım deyirik. Ondan sonra mən çıxıb gəlmişəm. Cəmaatımız bilsin bunu. Yəni, mən vuruşmaq istəyirsə, ölənəcəm, şəhid olun. Mən özümə çoxdandır bütün Qarabağ iştirakçıları kimi biz heç özümü, həyatımızı düşünmədik. Biz getdik dəfələrlə öldük də, şəhid olduq da, çıxdıq da. Hər dəfə deyirdim, getdik şəhid olacaq. Sağollaşıb gedirdik. Ancaq bu günü istəmirdik görək. Tək ki, biz şəhid olaydıq, ancaq bu günü görməyəyik. Elədir. Oldu bu qədər. Təşəkkürlər, Könül xanım, ki siz bizləri bir yerə araya gətirdiniz, danışdınız, ürəyimizi boşaltdıq. Mən ürəyimi boşaltmadım. Mən sadəcə olaraq öz fikirlərimi dedim. Bu mənim fikrimdir. Azərbaycan xalqı düşünməsidir. Bu mənim düşüncəmdir. Demir ki, azad düşüncə. Mən də öz düşüncəyiləmi dedim. Bir qram üstə qoymadım, nə eşitmədim. Mənim fikrim budur, bu da qalacaq. Əgər bir qramım varsa, mən bağışlasınlar. Mən heç sevməkdim. Mən fikrimi dedim. İndi xalq. Bunun nedir qiymətdən özü biləcək? Çox sağ olun. Biz Vahid Musayevin ətrafında yığışdıq. Allah bütün şəhidlərimizi onunla bərabər Allah rəhmət eləsin. Yəni,
Qarabağ üstündə əziyyət çəkdik, istədik, başladıq, ancaq sonuna yerini yetirə bilmədik. Yetirəcəyik inşallah. İnşallah yerinə yetirəcəyik. Şəhidlərimizə rəhmət diləyirik, yaralılarımıza şəfa diləyirik. Qazilərimizin qarşısında və şəhidlərimizin qarşısında baş əyirik. İtkilərimiz hədər idi demirik, əsəbləşməyimizə baxmayın. Onlar Azərbaycan xalqının dirçəlişi üçün həyatlarını verdilər. Azərbaycan xalqı dirçəldi. Kim nə deyirsə desin, 2020-ci il sentyabr ayının 27-sindən bu yana 40 gün ərzində Azərbaycan xalqı yenidən doğuldu. Və inşallah biz Qarabağımızı geri alacaq. Bəli. Oldu. Çox sağ ol, Tanrı xanım. Siz də sağ olun. Çox sağ olun. Çox sağ gəlir. Sağ ol. Sağ ol. Tamaşaçılarımızla da sağollaşırıq. Sağ ol. Oldu.